Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Sahih et-Tergib ve Terhib kitabından Et-Tergib fi salati mutlakan ve fadlur ruku'i ve sucudi ve huşu'. Ümumiyyətlə namaza rəğbətlendirmək və rukunun, səcdənin və xuşunun fəziləti haqqında. Əbu Məlik Əl-Əş'ari radiyallahu anhu deyir ki, Allah Resulü sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Ət-tuhuru şatrul iman. Təmizlik imanın yarısıdır. Yəni insanın dəstəmazlı, güclü olması və ümumiyyətlə təmizlik imanın yarısıdır. Velhamdülillahi temle'ul mizan. Elhamdülillah tərəzini doldurur. Və subhanallahi velhamdülillahi temle'ani ev temle'u ma beynes semai vel ard. Və subhanallah velhamdülillah bu zikirlər səma ilə yer arasını doldurur. Və salatu nurun. Namaz nurdur. Namaz insan üçün nurdur. Həm insanın qəlbinə nurdur. Həm insanın qəbrində nur olacaq və həmçinin qiyamət günü insan üçün nur olacaq sıratda gedərkən. Və sədaqatu burhanun. Sədəqə bürhandır, dəlildir. Yəni sədəqə, insanın sədəqə verməsi insanın imanının sadiq olmasına bir dəlildir. Çünki sədəqə sözü sıdq sözündən götürülüb ki, sədəqə verən insan sanki sədəqəsi ilə öz imanının sadiqliyini doğrultmuş olur. Və sabru diyaun və səbir ziyadır. Diyaun yəni işıq. İşıq, yəni nur da işıqdır, diya da işıqdır. Nur işıq verir, lakin istiliyi yandırması yoxdur. Diya isə həm işıqdır və həmçinin istiliyi və yandırması da vardır. Və Allah Teala Qur'anda ayı nur adlandırır, günəşi isə diya. Və Allah Resulü sallallahu aleyhi ve sellem bu hədisdə də buyurur ki, Əs-salat nurun, yəni namaz nurdur. İnsan üçün qəlbinə və həmçinin qəbirdə nurdur, qiyamət günü nurdur. Amma səbri isə diya adlanır, yəni işıq. Sanki istilik verən, yandıran və səbir insan üçün dünyada sanki biraz yandırır, istiliyi var, acıdır. Lakin aqibəti, sonu isə olduqca gözəldir və səbr edənlərin mükafatı Allah Teala Qur'anda buyurur ki, İnnəmə yuvaffəs sabirun əcrahum biğeyri hisab. Səbr edənlərin mükafatı hesabsız veriləcək. Yəni, yeganə əməldir ki, Allah Teala onun mükafatını hesabsız verəcəyini vəd etmişdir. Yəni, səbir həm haramlara qarşı insanın səbirli olması, haramlara addım atmaması, istər balaca günahlar, istər böyük günahlar olsun və həmçinin itaət və ibadətdə səbirli olması. Çünki səbrə ehtiyac var insan ibadət eləməsi üçün, istər namaz, istərsə də zikir, elm məclisi olsun, elm öyrənməsi olsun, səbrə ehtiyac var ki, insan oturub, oxuya bilsin, dinləyə bilsin. Və həmçinin Allah Teala'nın təqdir etdiyi insana acı verən qədərlərə səbir ki, insan səbrə ehtiyac vardır. Və sonra Allah Resulü sallallahu aleyhi ve sellem hədisinin sonunda buyurur ki, وَالْقُرْآنُ هُجَّةٌ لَكَ وَعَلَيْكَ Qur'an sənin ya leyhinə, ya da sənin əleyhinə hüccət dəlildir. Yəni, Qur'an əgər oxumasa, əməl etməsə, mənalarını düşünüb, dərk etməyə çalışmasa və Qur'anla insan müalicə olunmasa, ümumiyyətlə Qur'andan uzaq düşsə, Qur'an insanın əleyhinədir. Amma nə vaxt leyhinədir, nə vaxt ki, insan Qur'anla yaşayır, Qur'anla yoldaşlıq edir. Əbu Zər radiyallahu anh deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem yəni qış vaxtı çıxdı. وَالْوَرَقُ يَتَهَافَتُ
ve yarpaklar tökülürdü. فَأَخَذَ بِغُصْنٍ min şeceratin ve bir ağacın budağını götürdü. فَجَعَلَ ذَٰلِكَ الْوَرَقُ يَتَهَافَتْ ve bu ağacın yani yarpakları tökülürdü. Ve dedi ki ey Ebu Zer, dedim ki lebbeyke ya Resulallah, dedim ki buyur ya Resulallah, ey Allah'ın elçisi eşitirim, buyur hazıram. Dedi ki İnnel abdel muslime le yusalli salate yuridu biha veçhallah. Hakikaten Müslüman bir kul namaz kılır ve bununla, bu namazıyla Allah'ın yüzünü isteyir. Yani Allah Teala'nın razılığını umur ve hemçinin Allah Teala'nın kıyamet günü yüzünü görmek isteyir. Namazı kılmağında məqsəd odur. فَتَهَافَتُ عَنْهُ ذُنُوبُهُ كَمَا يَتَهَافَتُ هَذَا الْوَرَقُ عَنْ هَذِهِ الشَّجَرَةِ Ve sonra buyurur ki onun günahları tökülür. Necə ki bu yarpaqlar bu ağacdan töküldüğü kimi. Ma'dan İbni Abi Talha deyir ki Laqitu Thawbana Mevla Resulillahi sallallahu aleyhi ve sellem. Mən Allah elçisi sallallahu aleyhi ve sellemin azad ettiği köləsi qulu Thawbanla rastlaşdım. Ve dedim ki akhbirni bi amelin a'maluhu yudkhilunillahu bihil cenne. Mənə elə bir əməli xəbər ver, bildir ki onu edim ve Allah Teala onunla, yani o əməl səbəbiyle məni cənnətə daxil etsin. Və yaxud da dedim ki mənə Allaha ən sevimli olan əməli xəbər ver. Və sustu. Sonra yenə ondan soruşdum. Sustu. Ve üçüncü defa soruştum. Dedi ki ben bu hakkında Allah Resulü sallallahu aleyhi ve sellem'den soruştum. Dedi ki aleyke bi kethrati sucudi lillah. Sen çoxlu Allah üçün səcdələr et. Yani namazları çoxlu namaz kıl. Fe inneke la tescudu lillahi secdeten illa rafa'akallahu biha derece. Hakikaten sen Allah üçün bir secde ettikte Allah seni o secde sebebiyle derece kaldırır. Yani bir derece kaldırır, yükseldir, ucaldır. Ve hatta biha anke hatiye ve onun sebebiyle senden günahını silir. Ubadet ibn Samit radıyallahu anh diyor ki Allah Resulü sallallahu aleyhi ve sellem böyle dediğini işittim. Ma min abdin yascudu lillahi secdeten. Herhangi bir kul Allah için secde edirse illa keteballahu lehu biha hasene. Allah Teala onun sebebiyle ona bir hasenet yazır. O mehha anhu biha seyye ve onun bir günahını silir. O secde sebebiyle ve rafa'a lehu biha derece ve o sebebiyle onun bir derecesini kaldırır. Festekfiru mines sucud. Secdeleri çoxaldın. Yani secdeler deyəndə ümumiyyətlə bu hadiste ve başka hadislerde secde deyəndə ayrıca namazdan kenar secde olmur. Burada məqsəd namazın özüdür. Çünkü Ərəb dilində də var ki, bir şeyin, yani herhangi bir şeyin bir qismini, bir hissəsini zikr olunursa, bütövlükdə o özü yani nəzərə tutulur. Necə ki, Qur'anda keçir, Allah Teala buyurur ki, fətəhrir rəqabə. Yani kul azad etmək. Kul azad etmək. Ama orada kul keçmir, boyun keçir. Yani kulun boyunu. Aslında kulun özü qəsd olunur. Ebu Hureyre radıyallahu anh deyir ki Allah Resulü sallallahu aleyhi ve sellem böyle buyurmuştur. Aqrabu ma yakunul abdu min rabbihi azze ve celle ve huve sacidun fe ekfiru dua. Kulun Rabbine en yakın vakti o secde halinde olan vaxtdır. Ve duanı çoxaldın. Yani insanın Allah'a en yakın vaktidir. Secde vakti ve Allah Resulü sallallahu aleyhi ve sellem ki duanı isteği çoxaldın. Rabi'a bin Ka'b radıyallahu anhu deyir ki Kuntu axtimun nebiyye sallallahu aleyhi ve selleme nehari. Ben gündüzlerimi Allah elçisi sallallahu aleyhi ve selleme hizmet edirdim. Feyde kânen leylu evaytu ila babi Resulillahi sallallahu aleyhi ve selleme febittu indehu. Ve gece oldukta ise Allah elçisi sallallahu aleyhi ve sellemin yani kapısında geceliyirdim. Oraya gelirdim ve orada geceliyirdim.
فَلَا أَزَالُ أَسْمَعُهُ يَقُولُ Ve ben de devamlı şekilde onun dediğini eşitirdim. Subhanallah, Subhanallah, Subhane Rabbi. Hatta emellü nihayet, yani yorulurdum. Ev teglibuni ayni, veyahut da gözlerim bana galip gelir ve yatırdım. Ve bir günde dedi ki, ey Rabia, benden iste, sana verim. Yani Allah Resulü sallallahu aleyhi ve sellem sahabenin Allah elçisi sallallahu aleyhi ve selleme hizmetine göre onu mükafatlandırmak istiyor. Ve dedi ki, benden iste, sana verim. Dedim ki, anzirni hatta anzur. Bana mühlet ver ki ben de fikirleşim. Bana mühlet ver ki ben de fikirleşim. Ve tezekkertu enne dünya faniyetun munqata'a. Ve fikirleştim ki hakikaten dünya fanidir. Dünya ebedi değildir. Dünya bitir. Dünyanın sonu vardır. Fekultu, dedim ki ya Resulallah, es'eluke en ted'uallaha en yunecciyeni minen nar. Senden isteyirəm ki sen Allah'a dua edersen ki məni cehennemden xilas etsin ve məni cennete dahil etsin. Ve Allah Resulü sallallahu aleyhi ve sellem sustu. Sonra dedi ki, men emarake bihâzâ. Bunu sana kim emretmiştir? Yani kim sana bunu öğretip? Dedim ki, mənə bunu heç kəs emretmemiştir. Lakin ben bildim ki dünya tükenir. Dünya fanidir. Ve ente minallahi bil mekanillezi ente minhu. Ve sen de Allah yanında senin belə bu cür derecen, bu cür makamın var. Yani bu cür senin değerin var Allah yanında. Fe ahbebtu en ted'uallah li, ve istedim ki sen benim için Allah'a dua edesen. Allah Resulü sallallahu aleyhi ve sellem diyor ki, inni fa'ilun, ben edeceğim. Fa'inni ala nefsike bi kethreti sucud. Ve özün için mənə çoxlu səcdələrlə kömək, yardım et. Yani Allah Resulü sallallahu aleyhi ve sellem vəd edir ki, bu duanı edeceğim. Lakin eyni vaxtda, eyni zamanda bildirir ki, sadece mənim duamla kifayətlənmə, özün də əməl et. Özün də əməl et. Və bu bildirir ki, insan hər hansı bir şeye arxain olmalı değil, əməl etməlidir. Yəni dualarla yanaşı əməllər də etməlidir. Çünkü əməllər Allah Teala'nın rəhmətini qazanmaq üçün səbəbdir. Lakin cənnətə daxil olmaq isə yalnız Allah Teala'nın rəhməti sayəsindədir. Başqa ləfsdə isə deyir ki, yəni bu sahabə, bu əzəmətli, fəzilətli sahabə Rabi' bin Ka'b deyir ki, mən Allah Resulü sallallahu aleyhi ve sellemin yani yanında geceləyirdim. Fəətihi bi vaduihi və haceti, və onun dəstəmaz suyunu və ehtiyac olduğu şeyi gətirirdim. Və mənə dedi ki, məndən istə. Dedim ki, əsəlukə murafəqətəkə fil cənnə. Səndən cənnətdə səninlə yoldaş olmaq istəyirəm. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, əv qeyrə zəlik, bəlkə başqa bir şey istəyirsən. Yəni, bəlkə sən məndən başqa bir şey istəyəsən. Cənnətdə mənimlə yoldaş olmaq əvəzinə, bəlkə nə isə başqa şey. Allah Resulü sallallahu aleyhi ve sellem belə deyəndə sahabə deyir ki, elə onu istəyirəm. Və onda Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, fə'inni alə nəfsikə bi kəthrəti sucud. Özün üçün mənə çoxlu səcdələrlə kömək, yardım et. Yəni bu da sahabənin fəzilətini bildirir ki, baxmayaraq ki, o dövrdə ehtiyac olduğu şeylər daha çox idi. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellemdən ən ucasını istəyir. Ən uca mətləbi. Allah Resulü sallallahu aleyhi ve sellemlə bərabər cənnətdə yoldaş olmaq. Əbu Fatimə radiyallahu anh deyir ki, dedim ki, ya Resulallah, əxbirni bi amelin əstəqimu aleyhi fə'aməluhu. Mənə elə bir əməli bildir ki, onun üzərində düzgün olum və onu edim. O əməli edim və o yolda, o əməl üzərində doğru düzgün yaşayım.
Ve Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki aleyke bis sucudi, sen secdeler et. Yani namazlar kıl. Fe inneke la tescudu lillahi secdeten, egeten sen Allah için bir secde etsen illa rafaka Allahu biha derece. Allah senin bir dereceni kaldırar. Ve hatta anke biha hatiye, ve senin bir günahını siler. Yani her secde eledikçe ne kadar insan nafile, elave, sünnet namazları kılır. İster gece ister gündüz namazları olsun. Her bir secdeye göre Allah Teala insanın bir derecesini kaldırır. Yani Allah yanında derecesi kalkır. Cennette derecesi kalkır. Ve her secdeye göre bir günah silinir. Ve günahlar da oldukça çoktur. Xüsusən indiki dövrdə günahlar həddən artıq çoxdur. Və ona görə hər bir müsəlmanın buna ehtiyacı var ki, Allah Teala onun günahlarını silsin, günahlarını bağışlasın. Başqa ləfzdə isə buyurur ki, deyir Allah Resulü sallallahu aleyhi ve sellem mənə dedi ki, ey Əba Fatimə, in araddə ən təlqani fəəkfiris sucudə. Və bu da olduqca əzəmətli hədistir. Dedi ki, Əbu Fatimə, əgər mənimlə görüşmək istəyirsənsə, yəni cənnətdə mənimlə qarşılaşmaq, mənimlə görüşmək istəyirsənsə, səcdələri çoxalt. Və kim Allah Resulü sallallahu aleyhi ve sellem ilə cənnətdə görüşmək istəyirsə, onunla yoldaş olmaq istəyirsə, bu hədis ümumi hamıya şamil olunur. Çünki ibrət el-ibratu bi'umumil lafz. Yəni, ibrət ləfzin, cümlənin ümumiliyindədir, səbəbin xüsusiliyində deyildir. Ola bilər kimsə, hansısa bir insan və yaxud da hansısa qəbilə üçün xüsusi olaraq səbəb olmuşdur ki, bu hədisin və yaxud da hansı bir ayənin nazil olması, amma ibrət ümumilikdədir, cümlənin, ləfzin ümumiliyindədir. Əbu Hurayra deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Es-salatu xayru mevdu'in. Namaz ən xeyirli yerdir. Fəmən istita'an yestekfira fel yestekfir. Və kim də çoxaltmağı bacarırsa onu çoxaltsın. Yəni namaz insanın dayandığı, durduğu ən xeyirli yerdir. Və kim də çoxalda bilirsə onu çox etsin. Əbu Hurayra deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem bir qəbrin yanından keçdi. Və dedi ki, mən sahibu hədəl qabri, bu qəbrin sahibi kimdir? Yəni, bu qəbirdə yatan kimdir? Dedilər ki, filan kəsdir. Dedi ki, rak'atani əhabbu ilə hədə min bəqiyyəti dünyakum. Yəni, bunun üçün 2 rəkət namaz sizin dünyanızdan qalan, yəni hər bir şeydən daha sevimlidir. Yəni bunun üçün, bu qəbirdəki insan üçün 2 rəkət namaz dünyanızdan qalan, yəni dünyadan nə qalıb? Qiyamətə qədər dünyadan nə qalıbsa, hər bir şeydən daha sevimlidir bu insan üçün namaz. Və qəbir əhli artıq ölümü görüblər. Ölüm mələyinin gəlişi, ruhun çıxması və ümumiyyətlə bərzəx aləmindədirlər. Və artıq haqq dünyasına qovuşublar. Və Allah Resulü sallallahu aleyhi ve sellem bildirir ki, bunun üçün, yəni qəbirdəki insan üçün, artıq onu, o həyatı görən insan üçün 2 rəkət namaz bütün dünyada nə varsa hər bir şeydən daha sevimlidir. Muttarrif deyir ki, qa'attu ilə nəfərə min Qureyş. Mən Qureyşdən olan bir dəstə insanın yanında oturdum. Hansı ki bu tabiinlərdəndir. Fəcə rəculun fəcələ yusalli və yərka'u və yəscudu və lə yəqud. Bir kişi gəldi, başladı namaz qılmağa. Ruku edir, səcdə edir və oturmurdu. Yəni təşəhhüdə oturmurdu. Sanki davamlı rəkətlərlə namaz qılır. Dedim ki, vallahi mə ara hədə yədri yansarifu alə şəf'in əv alə vitrin. Dedim ki, Allaha and olsun ki, bu
bilmir. Yəni 2 rəkət mi qıldı, yoxsa 3 mü qıldı? Yəni sanki namazı davam edir. 2, 3, 4 rəkətlərlə namazı çoxaldır. Və onlar dedilər ki, ələ təqumu iləyhi fətəqulləhu. Bəlkə gedib ona deyəsən, yəni bu namaz qılana ki, bilmir neçə rəkət qılır, sanki namazı davam edir ki, namazdan çıxa bilmir. Dedim ki, fəqumt, mən də qalxdım. Dedim ki, ey Abdullah, ey Allahın qulu, mə arakə tədri tansarifu alə şəf'in alə vitrin. Dedim ki, sən bilmirsən, görürəm ki, sən bilmirsən ki, 2 rəkət, yəni cüt rəkət mi qılıbsan, tək rəkət mi qılıbsan ki, namazdan çıxasan, namazı bitirəsən. Və o da dedi ki, وَلَكِنَّ اللّٰهَ يَدْرِ. Lakin Allah bilir. Yəni, Muttarif deyir ki, mən dedim, sən bilmirsən ki, cüt rəkət mi qılasan, tək mi qılasan ki, namazdan çıxasan, namazı bitirəsən. Dedi ki, lakin Allah bilir. Və sonra dedi ki, mən eşitdiyim Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurur. Mən səcədə lillahi səcdətən kətəbəllahu ləhu bihə həsənə. Kim Allah üçün bir səcdə eləsə, Allah ona o səcdə səbəbilə bir həsənət yazar. Və hatta anhu bihə xatiyə və o səcdə səbəbilə onun bir günahını silər. Və rafa'a ləhu bihə dərəcə və o səcdə səbəbilə onun bir dərəcəsini qaldırar. Dedim ki, sən kimsən? Dedi ki, Əbu Zər. Fərəcə'tu ilə əshabi. Mən də qayıtdım o yoldaşlarımın yanına. Dedim ki, cəzəkumullahu min cüləsə şərra. Yəni, sizin kimi bu yoldaşlara Allah təala şərlə mükafatlandırsın. Əmərtumuni ən uallimə rəculən min əshabin nəbiyyi sallallahu aleyhi ve sellem. Yəni, siz mənə Allah elçisi sallallahu aleyhi ve sellemin səhabələrindən olan bir kişiyə elm öyrətməyə, yəni onu öyrətməyə mi əmr etdiniz? Yəni, sahabədir. Sahabə daha elmlidir və elədiyini daha yaxşı bilir. Ya, siz də mənə elə bir şey dediniz ki, sanki mən daha elmliyəm və sahabəyə nəsə bir şey öyrədəcəm. Və bu hədis bildirir ki, bu gündüz olur, duha vaxtı olur və duha namazı olur. Və bu hədis bildirir ki, yəni duha namazını 2 rəkətdən artıq, yəni bir təşəhhüdlə, bir salamla qılmaq olar. Başqa rəvayətdə isə buyurur ki, fəraytuhu yutilul qiyam. Gördüm ki, o qiyamı uzun edir. Və yüksirur ruku'a və sürud. Rukunu və səcdəni çoxaldır. Yəni, qiyamda uzun durur, namazı qılarkən, yəni qiraəti çox edir və həmçinin çoxlu səcdələr və rukular edir. Fədəkərtu dəlikə ləhu və ona deyəndə ki, yəni çox qıldığını deyəndə, dedi ki, mə ələvtu ən uhsinə inni səmi'tu Rasulullah s.ə.v. yəqul. Mən, yəni yaxşı namaz qılmağa müqəssirlik edən deyiləm. Yəni namazı yaxşı qılmaqdan çəkinən deyiləm. Namazı tam şəkildə yaxşı, gözəl qılmağa çalışıram və heç nə naqisləşdirmirəm. Və mən eşitdiyim Allah Resulü sallallahu aleyhi ve sellem elə buyurur, mən raka'a raka'atan əv səcdə səcdətən. Hər kim bir rəkət edər və yaxud da bir səcdə edərsə, rufi'a ləhu bihə dərəcə. O səcdə, o rəkət səbəbilə onun bir dərəcəsi qalxar. Yəni bir dərəcə o qaldırdılar, yüksəldilər, ucaldılar o insan. Və hutta anhu xatiyə və onun bir günahı tökülər, bir günahı silinər. Yusuf ibn Abdullah ibn Sələm, hansı ki bu Abdullah ibn Sələmin, yəni sahabənin oğludur. Deyir ki, əteytu əbə əd-dərdəi fi maradihi ləzi qubidə fihi. Mən Əbu Dərdə radiyallahu anhun yanına gəldim. O xəstəlik vaxtı, hansı ki o xəstəlik zamanı o öldü. Yəni, Əbu Dərdə xəstə olur və o xəstəlik səbəbilə dünyadan köçür. Mən də gəldim o xəstəlik vaxtı onun yanına. Və dedi ki, ey qardaşım oğlu, yəni səni buraya, bu ölkəyə gətirən nədir? Yəni, nə səbəblə gəlibsən bura? Dedim ki, lə illə silətu mə kənə beynəkə və beynəl validi Abdullah ibn Sələm. Dedim ki, başqa heç nə, yalnız səninlə atam Abdullah ibn Sələm arasında olan münasibət, bağlantı, dostluğa görə ki,
ki, atamın dostusan, atamın yoldaşı olubsan, ona görə gəlmişəm ki, səni ziyarət edim. Və Əbu Dərdə deyir ki, bi'sə sa'atul kəzibi həzihi. Yəni, bu nə pis yalan vaxtıdır. Yəni, mən xəstəyəm, artıq ölüm ayağındayam və yalan danışsam nə pis olar. Yəni, demək istəyir ki, mən bu cür halda olduğum vəziyyətdə xəstəlik, ölümə yaxın, yəni necə yalan danışa bilərəm? Yəni, səhabə demək istəyir ki, mən indi hədis danışacağım Allah Rasulü sallallahu aleyhi ve sellemdən. Yəni, bu hədis doğru hədisdir. Heç vaxt yalan ola bilməz. Xüsusən də mən indi xəstəyəm və ölümə yaxınam, ölümün əlamətləri var. Və sonra buyurur ki, Allah Rasulü sallallahu aleyhi ve sellem belə dediyini eşitdim. Mən təvaddaə fə əhsənəl vuduə. Kim dəstəmaz alar və dəstəmazı gözəl, yaxşı alarsa, yəni Allah Rasulü sallallahu aleyhi ve sellemin aldığı kimi, ثُمَّ قَامَ فَصَلَّ رَكْعَتَيْنِ sonra qalxar 2 rəkət və ya 4 rəkət qılar, hansı ki bu da hədisi rəvayət edən ravilərin şəkkidir. يُحْسِنُ فِيهِنَّ ذِكْرَ və o qıldığı namazda zikri gözəl, yaxşı edər. Xuşunu yaxşı edər. Sonra Allah Teala'dan istiğfar diləyərsə günahları bağışlanar. Günahları bağışlanar. Zeyd ibn Xalid el-Cuhani deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Mən təvaddaə fə əhsənə vuduəhu. Kim dəstəmaz alar və dəstəmazı yaxşı, gözəl edərsə, thumma salla rək'atayn sonra 2 rəkət namaz qılar. La yashu fihimə və o 2 rəkətdə yəni fikri başqa yerdə olmazsa onun keçmiş günahları bağışlanar. Başqa rivayətdə isə buyurur ki, mə min əhədin yetəvaddav hər kim dəstəmaz alar fə yuhsinu vudu'a dəstəmazı gözəl edərsə, yəni Allah Resulü sallallahu aleyhi ve sellem elədiyi kimi o necə dəstəmaz alıbsa o cür, yəni heç nə artırmadan, naqisiyə yol vermədən. Çünki əvvəlki dərslərdə də keçdi ki, kim dəstəmazda əlavə bir şey edərsə, ya sayını artırarsa 3-dən çox edər və yaxud da əlavə bir əməl edərsə, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, kim buna artırarsa pis iş etmiş olar. Həddi aşmış və zülm etmiş olar. Və bu hədisdə Allah Resulü sallallahu aleyhi ve sellem buyurur, kim dəstəmaz alar və gözəl dəstəmaz alarsa, və yusalli rək'ateyni və 2 rəkət namaz qılar, yuqbilu qalbihi və vəçhihi aleyhimə və qəlbi ilə, üzü ilə bu namaza yönələrsə, üz tutarsa, cənnət ona vacib olar. Yəni, lakin şərt var. Bu, olduqca əzəmətli, müsəlman üçün olduqca mühümdür. Yəni, bizim buna çox ehtiyacımız var. Hər kəs cənnəti istəyir. Hər bir müsəlmanın arzusu, istəyidir. Lakin şərt var. Peyğəmbər sallallahu aleyhi ve sellem buyur, kim dəstəmaz alar, dəstəmazı gözəl şəkildə. Yəni, 2 şeydir cəmisi. Dəstəmazı gözəl, Allah Resulü sallallahu aleyhi ve sellemin aldığı kimi və ikincisi isə namazda qəlbi ilə, üzü ilə namaza yönələrsə. Yəni, hər birimiz üzümüzlə namaza üz tuturuq, qibləyə yönəlirik. Lakin qəlb, yəni bədənin, üzün qibləsi olduğu kimi qəlbin də qibləsi var. Qəlb də yönəlməlidir namaza. Qəlb yönəlməlidir Allah Teala'ya. Qəlb yönəlməlidir namazdakı deyilən sözlərə, mənalarını dərk edərək, düşünərək. Əgər belə namaz qılınarsa, cənnət ona vacib olar. Uqba ibn Amir radiyallahu anh deyir ki, Kunnə mə'a Rasulillahi sallallahu aleyhi ve sellem xuddəmə ənfusinə. Biz Allah Resulü sallallahu aleyhi ve sellemlə bərabər özümüzə xidmət edənlər idik. Yəni, onunla bərabər olurduq, onun yanında olurduq, özümüzə xidmət edənlər idik. Və dəvələri növbə ilə otarırdıq. Və mənim növbəm idi, dəvələri otarmaq növbəsi və axşam vaxtı onları rahatladım, yəni yerləşdirdim. Və gördüm ki, Allah Resulü sallallahu aleyhi ve sellem insanlara xütbə verir. Və eşitdim, belə buyurur.
Allah Resulü sallallahu aleyhi ve sellem مَا مِنْكُمْ مِنْ أَحَدٍ يَتَوَدَّعُ فَيُحْسِنُ الْوُضُوءَ Sizdən hər kim dəstəmaz alar və dəstəmazı gözəl, yaxşı alarsa ثُمَّ يَقُومُ فَيَرْكَعُ رَكْعَتَيْنِ Sonra qalxıb 2 rəkət namaz qılar. يُقْبِلُ عَلَيْهِمَا بِقَلْبِهِ وَوَجْهِهِ Və o 2 rəkət namaza qəlbi və üzü ilə üz tutar yönələrsə İllə qad əvcəbə ona cənnət vacib olar. Yəni cənnətə daxil olmağı vacib edən əməl etmiş olar. Əgər belə olarsa, hədisdə zikr olunan kimi, dəstəmazı gözəl, yaxşı alır və 2 rəkət namaza yönəlir həm üzü, həm də qəlbi ilə. Bunu eşidən sahabə Uqbə ibn Amir Əl-Cuhani deyir ki, bəxin, pah, mə əcvadə hədiyi, bu nə gözəldir. Yəni, sahabə, Peyğəmbər sallallahu aleyhi ve sellem bu kəlmələrini sadəcə elə belə hədis kimi eşidib, sonra da, yəni, sonradan gələn müsəlmanlar kimi bir qulağından alıb, o birisi qulağından vermir. Eşidən kimi dərhal deyir ki, pəh, bu nə gözəldir. Yəni, insan buna əməl edərsə, müsəlman bir insan buna əməl edərsə nə gözəldir onun üçün. Ki, yəni cənnəti vacib edən bir əməldir. Və bu sözlər sadə, adi bir insan tərəfindən deyilən sözlər deyil. Bu sözlər Allah Teala'nın bütün bəşəriyyətə göndərdiyi, əmin, etibarlı bir elçi tərəfindən deyilən sözlərdir. Hansı ki, Allah Teala onun haqqında buyurur ki, وَمَا يَنْتِقُ عَنِ الْهَوَى Öz hava istəyindən danışmır. İn huwa illə vahyun yuha Onun dedikləri yalnız vəhiydir, ona vəhiy edilir. Başqa rəvayətdə isə deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem مَا مِنْ مُسْلِمٍ يَتَوَدَّهُ فَيُسْبُرُ وُدُوَ Hər hansı müsəlman dəstəmaz alar və dəstəmazı gözəl, yaxşı alarsa ثُمَّ يَقُومُ فِي صَلَاتِ Sonra namazına qalxar فَيَعْلَمُ مَا يَقُولُ Və dediyini bilərsə, bu olduqca mühümdür. Dəstəmaz alır, namaza qalxar və namazda dediyi sözləri bilərsə, başa düşərsə, dərk edərsə, İllə infətələ və huvə kəyəvmə vələdəthu ummuhu O insan namazdan çıxar, anasının doğduğu gündəki kimi günahsız, tərtəmiz. İnsan, müsəlman üçün bundan daha gözəl nə var? Asim ibn Sufyan Əth-Thəqafi deyir ki, Ənəhum qazvətəs sələsil Onlar sələsil döyüşünə çıxırlar. Sələsil döyüşü, yəni yer adıdır. Hansı ki, orada su olur və bu suya deyilir. Fəfətəhumul qazvu Və yəni döyüş baş tutmur. Fərabətu Onlar keşikdə dururlar. ثُمَّ رَجَعُوا إِلَى Muaviyə Sonra Muaviyənin yanına qayıdırlar. وَعِنْدَهُ Əbu Əyyub və Uqbə ibn Amir Və Muaviyənin yanında Əbu Əyyub Əl-Ənsari və bir də Uqbə ibn Amir Əl-Cuhani Hansı ki, bundan əvvəl hədisi rəvayət edən sahabə. Bu 2 sahabə olur. Və Asim deyir ki, Ey Əbu Əyyub, fətənəl qazvul am Bu il yəni, döyüş əlimizdən çıxdı. Yəni bu il Allah yolunda döyüşmədikləri üçün sanki təəssüflənir və deyir ki, bu il döyüş edə bilmədik, döyüş əlimizdən çıxdı. Və qad uxbirnə ənəhu mən sallə fil məsəlil ərbaati Ğufirə ləhum müdənbuhu Və deyir ki, sonra bizə xəbər verilib ki, hər kim 4 məsciddə namaz qılarsa, onun günahları bağışlanar. Və Əbu Əyyub Ənsari deyir ki, ey qardaşım oğlu, Ələ ədulluka alə əysənə min dəlik Mən sənə bundan daha yüngülünü bildirimmi? Mən eşitdim Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurur. Mən təvadda kəmə umira. Və bu hədis də olduqca mühümdür. Müsəlmanın həyatını dəyişdirən bir hədistir. Az, qısa, rahat əməl, lakin mükafatı olduqca böyükdür. Əgər müsəlman bu hədisə olduğu kimi əməl edərsə. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Mən təvadda kəmə umira.
Hər kim əmr olunan kimi dəstəmaz alarsa, əmr edən də Allah və Rasuludur. Və əmr olunan kimi, yəni kiminsə, hansısa müəllimin dediyi kimi yox, hansısa kitabdan oxuyub, hədis, ayə olmadan və yaxud da hansısa kiminsə rəyi, görüşünə uyğun yox, əmr olunan kimi, yəni şəriəti əmr edən kimdir? Allah və Rasulü. Kim əmr olunan kimi dəstəmaz alarsa, və sallə kəmə umir və əmr olunan kimi, əmr olunduğu kimi namaz qılarsa, onun keçmiş günahları bağışlanar. Və sonra deyir ki, kədəlik ya Uqbə, ey Uqbə, belədirmi? Yəni, o bir sahabədən soruşur, o da deyir ki, bəli. İkicə şeydir cəmisi. Əmr olunan kimi dəstəmaz və əmr olunan kimi namaz. Yəni, dəstəmaz necə əmr olunub və namaz necə əmr olunmuşdur. İnsan buna diqqət eləməlidir. Amr ibn Abəsə deyir ki, fəin huva, yəni Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurur. Fəin huva qamə fəsallə fəhamidallah. Əgər qul qalxar, namaz qılar, Allah həmd edər və əthna aleyhi və təkrar Allah Teala'ya həmd edərsə və məccədəhu billəzi və ləhu əhlun və Allah Teala'nın layiq olduğu şəkildə Allah Teala'nın şanına təriflər deyərsə və fərrəğə qalbəhu lilləhi Teala və ən mühüm hissəsi də budur etsin. Yəni, qəlbini Allah üçün boşaldar. Yəni, dünyavi işlər qəlbində olmazsa, qəlbi Allah üçün boşdur, yalnız Allahla, namazla, axirət diyarı ilədir qəlbi. İllən sarafə min xatiyyətihi kəhəyyətihi yevmə vələdəthu ummuhu. Bu insan anasının doğduğu gündəki kimi günahsız qaydar. Yəni, namazdan çıxar, 2 rəkət namaz qılmaqla, yəni, lakin namazı belə qılarsa, bu şərtlərlə qılarsa, dəstəmazı gözəl alır, namaza yönəlir qəlbi ilə, üzü ilə, namazda dediyi şeyləri bilir, başa düşür, anlayır və qəlbini boşaldır, qəlbində yalnız Allah, axirət diyarı namazla məşğuldur. Namazdan çıxar, anasının doğduğu gündəki kimi günahsız. Osman radiyallahu anh deyir ki, eşitdim Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurur. Mə min imriin muslimin tahturuhu salatun məktubə. Hər hansı bir müsəlmana fərz namaz vaxtı çatarsa, fəyuhsinu vuduəhə və xuşuəhə və rukuəhə və o namazın dəstəmazını yaxşı edər, xuşusunu yaxşı edər, rukusunu yaxşı edərsə, illə kənət kəffərətən limə qabləhə minəd-dunub. Ondan əvvəlki günahlar üçün kəffarə, təmizlik olar. Mələm tu'tələ kəbirə. Nə qədər ki, böyük günah etməmişdir. Və dəlikə dəhrə kulləh və bu da bütün il boyudur. Bütün il boyu, ömür boyu insan yaşadığı müddətcə hər bir fərz namazın vaxtı çatırsa və dəstəmazı yaxşı edir, xuşunu yaxşı edir, rukunu yaxşı edir. Yəni, rukudan, yəni toyuq dən yiyən kimi eləmir. Rukuda rahat durur, zikirləri edir və həmçinin səcdəni də rahat dayanır, səcdələ zikirli edir. Və xuşu da, xuşu nədir? Xuşu insanın qəlbinin sakitləşməsidir. Namazda necə ki, bədənin xuşusu var, bədən sakitləşməlidir. Bədən artıq hərəkət eləməli deyil, namazla məşğul olmalıdır. Namazın hərəkətlərindən başqa hərəkətlər eləmək olmaz. Paltarı düzəltmək, saatı düzəltmək, saçını düzəltmək və yaxud da bədəni qaşımaq və yaxud da başqa hərəkətlər, ora-bura baxmaq və s. Yəni, xaşəə sakitləşdi deməkdir, tərpənməz oldu. Yəni, xuşu namazda sakit, tərpənməz olmaq. Ancaq namaz hərəkətləri. Və həmçinin qəlbin də xuşusu var və qəlb xuşusu daha önəmli, daha mühümdür ki, qəlb hərəkətlərinə son qoysun. Dükana getmək, bazarda fırlanmaq, evin təmiri, paltar, yemək və s. Yəni, qəlb ümumiyyətlə dünyavi işlərə son qoyaraq qəlb namazla məşğul olarsa, əgər bu cür olarsa, əvvəlki günahlara kəffarədir.
Və Ubeyt bin Samit deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur. 5 namaz var ki, Allah Teala onları fərz etmişdir. Kim o 5 namazın dəst namazını yaxşı edər və vaxtında qılarsa, rukusunu tam edər, səcdələrini tam edər və xuşusunu tam edərsə, Allah Teala üzərinə bir əhd olar ki, onun günahlarını bağışlasın. Yəni, Allah Teala öz üzərinə götürmüşdür ki, o insanın günahlarını bağışlasın. Və Allah Teala'dan istəyirəm ki, Allah Teala bizi eşidib, yaxşısına tabi olanlardan etsin. Və Allah Teala bizə bu öyrəndiyimizlə fayda, mənfəət versin. Və Allah Teala bizim və bütün müsəlmanların günahını bağışlasın. Və Allah Teala bizi Peyğəmbər sallallahu aleyhi və səlləmə cənnətdə yoldaş etsin. Allah Teala sizə də bərəkət versin. Subhaneke Allahumma ve bihamdik eşhedü en la ilahe illa ente estağfiruke ve atubu ileyk.